Şuşa Oteli'nde aksiyacıların içinde bir kız. Şuşa Oteli'nde aksiyacıların içinde bir talebe kız. Çimmeye yer aktarırmış. Otelde işçilere yakınlaşıp icazı verin diye reis bilər, icazı yoxdur. Ağır gelip Şuşa Oteli'nin müdürünün yanına kız, talebe kız. Deyib ki, ay müdür, mən neçə gündür aksiyadayam, aksiyadayam. Mən çimmək istəyirəm, pis gündəyəm də, çimmək istəyirəm də, yumaq istəyirəm. Deməli, müdür də baxıb ki, qız qəşək, gözəl, mamili matan şeydi. Deyib ki, davay, ged ora. Bunlarda bütün açarlar olur axı, təhlükəsizliyə yönəldilən. Sən otağın açarı, hamam, hər yerin açarı olur. Deyir, gir cinən, çim cinən. Deməli, qız nəsə biraz məzələnəndən sonra bir balaca baxır ki, deyir o düyə göz eləməsə dana belinə tullanmaz. Neyse bir balaca görür kız bile açıq sərbəst kızdı. Deyir geç çimcinə. Kız girib çiməndə otelin müdürü telefonla kızın lüt videosunu çəkir. Bilirsiniz de indi orada şüşənin içinde mi olur çimməyi? Ne terse olur ne terse çəkir. Ya kapını aralayıp çəkir suyun şırıltısından açır aralayıp çəkir suyun şırıltısından eşitmir. Axırı ki kızın lüt videosunu çeke bilir. Sonra da hemen kızı başlayır zarafata salarak hemen kıza çimenden sonra çay zat otağına çağırır. Zarafata salarak hemen kıza deyir ki ba seni de bir hemen görmedim. Prezidentin gösterişidir. Her yerde insanları biz izlemeliyiz. Təxribat ola bilər. Ne bileyim ne ola bilər. Sen kamera koya bilərdin. Başka bir memur orada çimende o kamera ilə görünə bilərdi. Biz buna görə çəkirik deyir. Bu da sənin də videoların burdadır. Ora bura ay da nə bilim nə sil də belə eləmə. Niyə belə elədiniz? Bu da deyir ki bir sən nə var? Bu və məndən başqa da kimlərsə bilir. Hamısını silmək üçün gərək sən mənim yatağıma girəsən. Və elə də olur. Şuşa Otelinin müdürü tələbə qızı yatağına soxur və tələbə qızdan cinsi əlaqə olur. Deyir ki mən hətta sənin üçün dəfələrlə Bakıya, tez-tez Bakıya gələcəyəm sənin üçün. Hələ imkan olanda sənin dalınla maşın göndərəcəm, səni maşınla da gətirəcəklər. Pulun paran da öz yerində, sən xoşuma gəldin. Fikir ver, Şuşa, o, aksiyaya gedənlərin hamısını qayırıblar, xəbəriniz yox. Aksiyaya gedənlərin hamısını pətənəsini dağıdıblar.